Fevralın 20-sində Dövlət Gömrük Komitəsinin müvafiq qurumları tərəfindən istifadəyə yararsız, mənşəyi bilinməyən, həmçinin dövriyyəsi məhdudlaşdırılan və qadağan olunan malların məhv etmə prosesi həyata keçirilib. Komitənin Mətbuat və İctimaiyyətlə Əlaqələr İdarəsindən bir xəbərə bildirilib ki, ümumilikdə 263.029 ədəd fişəng və pirotexniki vasitə, 47.322 ədəd müxtəlif adda dərman preparatı, 59 ədəd yararsız müxtəlif markalı telefon və aksesuarları, 5077 litr alkoqollu və kustar üsulla 4742 ədəd sərinləşdirici içki, 5255 kilogram ərzaq və qeyri-ərzaq məhsulları, 3070 kilogram yuyucu vasitə, 2167 kilogram müxtəlif növ məişət malları məhv edilib. Məhv edilən mallar fiziki şəxslər tərəfindən Nazirlər Kabinetinin 305-ci sayılı qərarı ilə müəyyənləşdirilən normalara əməl olunmadan gömrük sərhədindən keçirilməyə cəhd göstərildiyi üçün müvəqqəti saxlanıc anbarına qəbul olunan və saxlanıc müddətində vətəndaşlar tərəfindən həmin malların geri götürülməsinə dair müraciət olunmayan, eyni zamanda istifadəyə yararsız mənşəyi bilinməyən, həmçinin dövriyyəsi məhdudlaşdırılmış və qadağan olunmuş kateqoriyalara aiddir. Məhv edilən mallar arasında Ermənistan istehsalı olan 324 ədəd suvenir, 40 qutu siqaret və 18 litr müxtəlif növ spirtli içkilər də olub. Müvafiq ekspert rəyi və məhkəmə qərarına əsasən məhv etmə prosesinə cəlb olunan mallar Sumqayıt şəhəri yaxınlığındakı ekoloji poligonda Dövlət Gömrük Komitəsinin müvafiq qurumlarının əməkdaşları və media nümayəndələrinin iştirakı ilə yandırılaraq məhv edilib.